Anar Qabiloğlu Kərimov Azərbaycan Respublikasının Mədəniyyət Naziri və Adil Qabiloğlu Kərimli Heydər Əliyev Mərkəzinin direktorunun birinci müavini vəzifəsindən azad ediliblər. Unikal xəbər verir ki, bu barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Adil Kərimli Azərbaycan Respublikasının Mədəniyyət Nazirinin birinci müavini təyin olunub. Azərbaycan Respublikasının Mədəniyyət Naziri təyin olunana dək həmin vəzifənin müvəqqəti icrası Azərbaycan Respublikasının Mədəniyyət Nazirinin birinci müavini Adil Qabiloğlu Kərimliyə həvalə edilib.